Fevralın 26-sında İranda Qərb ilə Tehran arasında nüvə razılaşmasının əldə edilməsindən sonra ilk dəfə keçirilən parlament seçkiləri Qərb müşahidəçiləri tərəfindən demokratik prinsiplərdən çox uzaq kimi qiymətləndirilib. Seçkilərin nəticələrinə əsasən 290 yerlik parlamentdə yerlərin 220-sinə artıq millət vəkilləri seçilib. Qalan 70 yer uğrunda mübarizə aprel ayında seçkilərin ikinci turunda davam etdiriləcək. Bu il seçkilərdə 75 azərbaycanlı namizədin iştirak etdiyi bildirilir. Seçkilərin nəticələri və azərbaycanlı namizədlərin iştirakını müzakirə etmək üçün Günaskamın sədri Davud Turanı studiyamıza dəvət etmişik. Davud bəy, müşahidəçilərin fikrincə bu seçkilərdə böyük ümidlər var idi, lakin böyük dəyişikliklər baş verməyəcək. Bəs Azərbaycan bölgələrində bu seçkilərdən gözləntilər nə idi və azərbaycanlılar seçkilərdə necə iştirak etdilər? İrandakı seçkilərə baxdığımızda İran inqilabından sonraki seçkilər hər zaman İran dövlətinin kontrolunda olan və istədiklərini İranın məclisinə göndərən bir seçkilər olubdur. Bundan öncə də elə idi və bu seçkilərdə də elə oldu. Bir çox azərbaycanlı istirdi seçkilərə qatılsın və məclisə geçsin, amma onlara izin verilmədi ki, geçsinlər, seçkilərə qatılsınlar. Və böyük bir umud yaranmışdı əslində, çünki istirdilər geçsinlər, Azərbaycan Milli Hərəkətinin orada səsi olsunlar, azərbaycanlıların istəklərini məclisdə dilə gətirsinlər, amma buna izin verilmədi. Birinci dərəcədə ki, onları kimi istəyirlər, əslində onlara izin verirlər ki, seçkilərə qatılsınlar. Və bu umudsuzluq əlbəttə ki, yarandı Azərbaycan bölgələrində. Əgər baxsaz, seçkilərə qatılım da, iştirak da çox yuxarı deyil. Yəni, Azərbaycan bölgələrində 60% civarındadır ki, bu yuxarı bir iştirak deyil seçkilərdə. İndi biz seçkilər oldu, istədikləri adamları gətirdilər və istədikləri adamlara da, azərbaycanlılar da onların dilindən danışan insanlara səs verdilər və onların dilindən danışmayan insanları da əslində cəzalandırdılar. Bunun böyük bir örnəyi Mənsur Həqiqətpur şəxs ki, keçən dönəm Ərdəbildən nümayəndə idi. Bu adam Azərbaycanın milli hüviyyətini təhqir eləyən və hətta Azərbaycan Cümhuriyyətinə düşmanca yaxınlaşan bir şəxs idi. Gəldi, çünki dövlətin də adamı idi özü. Seçkilərə qatıldı, amma insanlar ona səs vermədi. Ərdəbildə heç ki ona səs vermədi və məclisə gedə bilmədi ki, mənim üçün böyük bir mesajdır, yəni bu hakimiyyət ki, əgər mənim hüviyyətimə ehtiram qoyarsan, gedə bilərsən məclisə. Və Azərbaycan bölgəsindəki o seçilənlərə də baxdığımızda, hamısı azərbaycanlıların istəklərini də öz təbliğatlarında, propagandalarında dilə gətiriblər. Anayasanın 15-ci əsli ki vardı, orada azərbaycanlıların öz ana dilində oxumaları, onu hər zaman öz proqramlarında deyiblər. Xoyda olsun, Təbrizdə olsun və ya Urmiyədə olsun və digər şəhərlərdə və hətta yeni seçilən və əskidən də Təbrizin nümayəndəsi olan Məsud Pezeşkiyanın yeni bir danışığı vardı və orada deyir ki, gərək bu anayasanın 15-ci əsli icra olunsun, yəni artıq fəaliyyətə keçsin və biz niyə gərək öz oxul məktəblərdə öz ana dilimizi oxumayaq. Və bu seçkilərdə Azərbaycan bölgəsində mərkəz olaraq azərbaycanlıların istəkləri var idi ki, biz bunu açıq şəkildə görürük. Bu il seçkilərdə 75 nəfər azərbaycanlı namizədin iştirak etdiyi bildirilir. Bu namizədlər kimlərdir, haradan seçiliblər, xalq arasında bunların dəstəyi varmı? Əlbəttə ki, bəlli bir dəstəkləri vardı. Yəni, xalq artıq bu seçkilərə qatılır, çünki bu parlamento seçkiləri o xalqı yaxından maraqlandıran bir seçkilərdir. Və digər seçkilərdə fərqi budur ki, insanlar gəlirlər, istəyirlər ki, biraz o ekonomi, iqtisadi vəziyyət ki vardı, ağır vəziyyət, o azalsın, nümayəndələr geçsinlər Tehrana və şəhərlər biraz ayağa qalxsınlar, şəhərlər biraz gəlişsinlər və iqtisadi olaraq da və insanlar burada seçimə gedirlər. İnsanlar kimə verirlər səslərini? Baxdığımızda insanlar o nümayəndələrə, millət vəkillərinə səs verdilər ki, onların dilindən danışdı. İqtisadi olaraq, ictimai olaraq, siyasi olaraq onların dilindən danışdı. Onlara eləyə bilir ki, deyək ki, mən sizə bunu eləyəcəm. Təbrizdə olsun və ya Urmiyədə və digər Azərbaycanın şəhərlərində bu insanlar səs verirlər ki, sabah bunların bir gözləntisi olsun və bu gözləntini də yerinə gətirmək üçün əlbəttə ki, millət vəkilləri də onların dilindən danışırlar. Onlara səs verirlər ki, eləyə bilsinlər, sabah bir iş görsünlər. Sabah getdi Tehrana, başqa nümayəndələr kimin elə onun
kimliyini, onun hüviyyətini, onun tarixini təhqir eləməsin. Azərbaycanda bir məsələ olduğu zaman onun dalında olsun. Necə ki, Azərbaycan bölgəsində, Güney Azərbaycanda, Təbrizdə və ya Urmiyədə, digər şəhərlərdə etiraz aksiyaları keçdiyində bəzi millət vəkilləri eləyə bilirlər, onu məclisdə səsləndirsinlər, eləyə bilirlər, bu xalqın istəyinin dalında dursunlar, amma bəziləri də durmurlar. Və o durmayanlara əlbəttə ki, izin verilmir. Necə ki, buna da izin verilmədi. Amma onlar ki, dəstəklədilər, xüsusilə Urmiyədə Qazipur kimi şəxslər və ya Məsud Pezeşkiyan kimi şəxslər ki, Azərbaycan Milli Hərəkətinin istəklərini də dilə gətirirlər. Onlar birinci dəfə, elə birinci turda ki, vardı, onlar məclisə getdilər və azərbaycanlıların birincisi öz kimliklərinə və hüviyyətlərinə saygı duyan insanları, ikincisi iqtisadi olaraq o şəraiti, o baskını biraz azaltmaq üçün onlara bir yol göstərəcək nümayəndələri məclisə göndərmək istəyirlər. Çox uzun zaman İran bütün dünya üçün qapalı cəmiyyət olub və orada gedən siyasi proseslər o qədər, xüsusilə də məsələn Azərbaycanla bağlı məlumatlar o qədər geniş işıqlandırılmayıb. Milli Məclisdə bundan əvvəl də azərbaycanlı millət vəkilləri olublar. Bunlar Urmiya gölünün quruması və yaxud da dil haqlarının təmin olunması, bu kimi məsələləri parlament qarşısında çıxara bilirlərmi və qanunvericilik layihələri təqdim edə bilirlərmi? Belə millət vəkilləri varmı? Əlbəttə ki, bu millət vəkilləri vardı, amma sayları çox deyil, nə yazıq ki. Bizim dərdimizlə yaxından maraqlanan millət vəkilləri çox deyil. Bunun üçün də İran Məclisində əgər istəyirsiniz qanunverici bir layihə verəsiniz, farslar bunun qarşısında dururlar. Necə ki, keçən 3-4 il bundan öncə idi, Urmiya gölü ilə bağlı bir layihə vermək istəyirdilər və Farslar, Fars millət vəkili, fikr eləyirəm, İsfahan millət vəkili çıxdı, dedi ki, qoyun qurusun ora və azərbaycanlılardan oradan köç etsinlər. Yəni, buna qarşı dururlar. Çünki istəmirlər oraya bir sərmayə yatırılsın. Azərbaycan bölgəsinə bir sərmayə yatırılsın və Urmiya gölü faciəsinin qarşısı alınsın. Və azərbaycanlı ki, orada millət vəkilləri vardı və Azərbaycan dərdini yaxından görülən sayları çox deyil. Nə yazıq ki, ora gedən insanlar İran hakimiyyətinin də bir tərəfdən insanlardır. Çünki əgər siz İranda istəyirsiniz seçkilərə qatılarsınız, onun gözətçilər konseyindən keçməniz lazım. Gözətçilər konseyi sizə izin verəcək ki, bu adam seçkilərə qatıla bilər və ya yox. Siz, o baxır ki, bu adam nədir, mənə nə qədər yaxındır, mənim nə qədər adamımdır. Sabah gəlib sadəcə azərbaycanlıların deyil, mənim sözümü deyəcək və ya yox. O insanları qoyurlar gedir məclisə. Yoxsa bu seçkilərdə bir çox Azərbaycan Milli Hərəkətinin üzvü seçkilərə istədi qatılsın, istədi məclisə geçsin və azərbaycanlıların orada səsini dilə gətirsin, amma buna izin verilmədi. Və hətta maraqlı olan bir şeydir ki, keçən dönəm seçkilərə qatılan bəzi azərbaycanlıları bu dönəm izin verilmədi ki, qatılsınlar. Təbrizdə olsun və ya digər şəhərlərdə izin verilmədi. Çünki onlar bilirlər ki, hətta bu süreç ki vardı, yəni seçkilər sürecində azərbaycanlıların istəklərinin dilə gətirilməsi, yəni propaganda olaraq o süreçdə dilə gətirilməsinə belə icazə vermirlər. Amma digər millət vəkilləri ki, seçkilərə qatılmışlar, hamısı əgər birisi istəyir Azərbaycanda səs gətirsin, əlbəttə ki, azərbaycanlıların o dərdlərini dilə gətirəcəkdir. Və dilə gətirirlər də bunlar, amma məclisə getdikdən sonra bunu nə qədər başarırlar, nə yazıq ki, çox az millət vəkili bunu məclisdə də davam etdirir. Yəni, o süreçdə deyil, məclisdə də davam etdirir ki, birincisi Urmiyənin millət vəkili və Təbrizin millət vəkilləri olmaq üzərə. Bir sıra müşahidəçilər hesab edir ki, sanksiyaların aradan qaldırılmasından sonra İranla Qərb arasında müəyyən yaxınlaşma baş verə bilər və bunun nəticəsi olaraq İranın daxilində də bir sıra dəyişikliklər baş verə bilər. Bunun Azərbaycan vilayətlərinə hansı təsiri ola bilər? Azərbaycanlılar sanksiyaların aradan qaldırılmasına nə gözləyirlər? Baxınız, İrandakı sanksiyaların qalxması və Qərblə İranın arasındakı o yaxınlaşma uzun bir sürədə davam edəcəkdir. Bu birincisi, İran hakimiyyəti hələ öz içərisində o baskılardan qurtulması lazım. Bunun xalqa yansınması uzun bir sürə alacaqdır. Çünki İranda ciddi şəkildə bu sanksiyaların nəticəsində devlətin içində də bəlli bir qopuşlar olubdur və devlət içində əslində ayrılıbdır. Bu devlət istəyir özünü yenidən toparlasın. Onun üçün də bu seçkilərdə artıq o aşırı mühafizəkarlara dediyimizdə onların məclisə getməsini və hətta o rəhbəriyyət məclisi vardı ki, onların da seçkisi oldu. Orada getməsinə belə izin verilmədi. İstilə biraz daha etidallı bir
dövlət yaratsınlar və bu dövləti yenidən, yəni Əhmədinəcad sonrası dövləti yenidən qursunlar. Ki buna, yəni Xamneyi də izin verir ki, bu qurulsun. Amma ondan sonra bu sanksiyalar əlbəttə ki, birinci dəfə hakimiyyət gərək öz açıqların zadə eləyək, gizlədə öz açıqların doldura və ondan sonra xalq da bunu yaxından yavaş-yavaş gedə. Bunu görmək üçün də İranda böyük yatırımların, böyük sərmayələrin olması lazımdır və xalq bunu yaxından görməsi üçün də mənə görə çox uzun bir zaman alacaqdır. Çünki İndi yaxlaşıq 13 ildir bu süreç gəlib çatıbdır və İranın neftə dayalı bir iqtisadı olduğu üçün neftin də bu qədər ucuzlaşması, əlbəttə ki, bu xalqda yəni ciddi bir sanksiyalardan sonra, sanksiya nə deyir? Sanksiya orada xalqı hədəf almayıbdır, sanksiyalar orada devləti hədəf alıbdır. Devlətin petrol satışını və ya o füzə yapımında işlətdiyi zatları onlara alıbdır, yoxsa Batı ilə olan, Qərb ilə olan yaxınlığı ki, vardı. Bu qısa sürədə mən bundan bir nəticə çıxacağını düşünmürəm. Amma əgər uzun sürədə olarsa, ki bu da mənim üçün çox uzaq bir məsələ gəlir. Çünki İran dövləti məşruiyyətini Qərb və Amerika ilə düşmanlıqdan alır. Əgər istəsə onu qaldırsın, öz məşruiyyəti İran içərisində sual altına gedəcəkdir və İran dövləti bir tərəfdən də bunu düşünür. İndi bir sürə o ağır şəraitdən çıxmaq üçün İranın buna ehtiyacı vardır, amma daha sonra da yenə Qərbə qarşı və Amerikaya qarşı siyasətini mənə görə İran davam etdirəcəkdir. Davud bəy, çox təşəkkür edirəm müsahibəyə görə. Mən də çox təşəkkür edirəm. Sağ olasın, Dilşad xanım.